1992-ci ildə fevralın 25-dən 26-na keçən gecə Erməni quldururlarının Xocalda törətdiyi soyqırım zamanı qətlə yetirilən və bir müddət əvvəl rayon ərazisində aşkarlanan kültləvin məzarlıqda qalıqları tapılan Mahmudov Akif Seydulloğlu ilə martın 27-sində vidala mərasimi başa çatıb. Mərasim Sumqayıt şəhərinin Zeyranbatan bağları adlanan ərazisində mərhumun ailəsinin yaşadığı evdə keçirilib. Vidada Xocalı rayon icra hakimətinin başçısı Şahmar Usubov, Abşeron rayonu icra hakimətinin başçısı Abdin Tərsəliyev, səfərbərlik və hərbi xidmətə çağıran üzrə dövlət xidmətinin Xocalı rayonu bölməsinin rəisi Dahim Mustafaev, şəhidin yaxınları və ictimaiyyət nümayəndələri iştirak ediblər. Mərasim başa çatandan sonra mərhum Abşeron rayonunun Ceyranbatan kəsəbəsində yerləşən qəbrsanalıqda dəfn olunub.